Bura Mingəçevir şəhəri sağ sahil Mikayəlmişvili küçəsində yerləşən binadır. Bu çox sökük binada 26 ailə məskunlaşıb. Sakinlər binanın hər an uçmaq təhlükəsi olduğunu deyir, lakin buna baxmayaraq onları başqa yerə köçürmürlər. Binanın heç normal kommunikasiya xətləri belə yoxdur. 1956-cı ildə məskunlaşılan bina demək olar ki, ömrünü yaşayıb. Geridə qalansa binanın selolitidir. Sakinlər deyir ki, hər il gəlib vədlər verirlər ki, yeni mənzilə köçürüləcəklər. Ancaq hələ də bir nəticə yoxdur. Mən İbrahimova Yavər 2003-cü ildən Mikayəlmişvili küçəsi 4 mənzil 16B-də yaşayıram. Bura gələn ilk gündən bəri antisanitariya qaydaları yoxdur burada. Çox pis vəziyyətdə yaşayırıq. Bizim iki darısqal otağımız var. Oğlumun 34 yaşı var, evlənməyibdir, gündə 40-ın qiyamət salır bizlə. Evsizlik dərdindən evləndirə bilmirəm, evlənmir. Deyir, mən bu dəqiqə evlənirəm, evlənmək istəyirəm. Şəraitə görə evləndirə bilmirəm. Düşüb çıxmaqdan ikinci mərtəbəni, yaşlı adamıq, 67 yaşının içindəyəm. Bax, bu vəziyyətdir, bax, krisadır. Valla, kərtənkələdir, sıçanlar olur, krisa olur. Valla, biz onun səsindən yata bilmirik. Biz qorxu içində yaşayırıq. Yağış yağanda, bax, bu koridoru elə su olur. Evin içində kimi hətta belə gəlir. Valla, belə, bax, bu tokların üstü açıq. Valla, bir uşağın biri, laf böyük olsun, əlini vuranda tok vurub öldürənin biridir. Bunlar gözləyirlər ki, burada, bu binada bir 5-6 ailə ölsün, çöksün bura. Ondan sonra nəsə bir gəlsinlər, nəsə bir iş eləsinlər. Kənddəki kimi, valla, invalid qoymuşam bura. Narım, yaşlı xəstə adamdır. Deməli, tualeti də buna girsin. Tualeti də, bəli, bax. Bax, onda sizin tualetinizdir, bu da bu tualetdir, bu da invaliddir, qadan alın, bax, belədir. Belə bu zülümdə, bu vəziyyətdə yaşayırıq biz. Ona görə də İraq üzündən hamımız xəstəyik. Ayaq yolumuz hardadır? Ayaq yolumuz bir 30-40 metr o üzdədir. Qamışlığın axırında. Bax, belə. Özüm Qarayeva Afət, Təbriz küçəsində yaşayıram. Bax, mənim yaşadığım, mənim beşbaşı ailəm gəlib bu, bax, bu titiyim, balaca bir putqaya deyim, nə deyim, ayaq yolu istifadə. Bəli, bax, ayaq yolu, unvalinik oradadır. Oradan ayaq yoluna nəvələrim oturur, gəl orada əllərini yiyir. Hansı zamanədə yaşayırıq? Baxın da, bax, nəvələrim tökülür. Pləkəndən düşdükcə bütün ilanlar, kəsəyən, hamısı oradan tökülür. Bax, bizim Bax, ayaq yolunuzun biri budur. Bax, bax, bu vedraların mənim nəvələrimin ayaq yolu. Biri gəlinin, siz də bağışlayın, biri oğlun, biri nəvələrin. Hansı, belə hansı zamanədir? Gəlsin bizim bir böyüklərimiz, icra hakimiyyətimizin mavinlərinə gəlsinlər, baxsınlar buna. Bax, ay oğul, bax, bax. Burada məndən təhsil, mən uşaq böyüdürəm, nəvə böyüdürəm. Bax, bu şəraitdə hansı uşaq burada, nə təhsil lazım? Bax, bu nəmişlikdə. Gecə burada uşaq yata bilməz. Şol buradan çıxır, gəzə-gəzə gedir. Uşağın başı bir yayın gündür. Yayda mən nəvəmi turladım bura. Yiyib töküb. Baxın özünüz, baxın ay oğul. Bəs çol yiyib. Bəs çol yiyibdir. 56-dan burada yaşayıram mən. Hələ də 56-dan bizə öy verirlər. Bizə gəlirlər, belə çəkirlər, anladırlar. Anladırlar çox gedir. Kimlər gəlir? Bax, Kəmaləddin öldü, gəldi, keç 2 il bundan qabaq. Dedi, Allah qoysa, yanvarda təzə öyüd olursunuz. Allah deyə bizə çıxdı, getdi. Hələ də 2 ildir keçir, 2 yanvar keçir. Hələ bizə öyü görməmişik. Belə öyüdə də qalmışıq. 90 yaşı var, Allah canını sağ eləsin. Hamamın nətərdir, ayaq yolun nətərdir? Yoxdur, heç nəyimiz, heç nədir. Bax, gedib qonşuda qalır. Nə varım onun dərdinə? Deyirəm, cəhənnəm büyüm var, sabah yoxdur. Deyirəm, az deyirəm, deyirəm, Allah bilir, yer axtarıram ki, mənim heç olmasa yasım. Yasın burada olmasa, qonşunun önündə. Nədir? Heç burada bir binalıq adam yoxdur. Bir binanı tikin, gündə bir öy tikirsiniz. Birində tikin, bura birində. Bax, buradakilər yazıq deyil. Abim mənim Gəndəvdir. 78 yaşım var. 30 ildir mən burada yaşayıram. Gecə vedir otururlar. Evdə? Bu, onu hər yə tökəcək. Hər yə tökəcək. Evdə, Mingəçevir şəhərində cəmat yaşadığı evdə vedrə qoyur, ayaq yolunu oraya gedir, eləmi? Bəli, bəli, bəli. Sabah bilmirlər, o vedri hər yaparalar, nə qayralar. Bə, bunu belə yaşayış olar, belə hərəkət olar. 30 ildir mənim ömrümü burada sürüyübdür. Üzr istəyirəm ifadəmə görə. Gəlin mənim də otur vedir ya. Mən onun yanında otururam vedir ya. Ayaq yolu. Tarix da, ayıq. Tuvaletləriniz aynı burada. Bəli, tuvalet. Bəli, tuvalet. Bizim tuvaletimiz budur Allah haqqı. Gecə tuvalet gününüzdə. Hə, mənim bir vedrası var. Deyir ki, yaya ilan qoymaqdan yazı olmuş zamanı. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. We'll be right back.